keçən kəlmələrdə insanlarla İsa İmam Hüseyin Aleyhisselam hərəkət edirlər. Bizim üçün də burada İmam Hüseyin Aleyhisselamın ziyarətləri, əsgərlərin ziyarətləri, dünyanın hər bir vaxt burası. Bilirsiniz, o son vəsiyyəti nə oldu? Son vəsiyyəti bu oldu ki, mən öləndən sonra, yəni burada Məhəmməd Füzuli dünyasını dəyişəndən sonra onu aparın İmam Hüseyin Aleyhisselamın, Peyğəmbər balasının, Fatimə-i Zəhra balasının qəbrinin ziyarətgahı və Zakir, Şəhriyar, Seyid Əzim Şirvani, Əli Qəvahir və bu kimi neçə-neçə bizim şairlərimiz, yazarlarımız Əhl-i Beyti mərk ediblər öz yazılarında, kitablarında, əsərlərində. Nə qədər xeyriyyəçilərimiz olub ki, İmam Hüseyin Əleyhisselam məktəbini yaşadan ruhanilərin ikinci bir farqı yoxdur. Allah bu məhəbbəti qəlbimizdən az eyləməsin. Azərbaycan xalqının həm ziyalısı, həm xeyriyyəçisi, həm adi insanı Əhl-i Beyti sevir. Ziyalılarına baxanda ta klassiklərimizdən bugünə kimi Məhəmməd Füzuli, Nəsimi, Nizami Gəncəvi, Mirzə Ələkbər Sabir, Şah İsmail Xətai. Bir peygamber babaları yolunda ehsan eden, öz servetinden ehsan eden, peygamber babaları yolunda dirhem, dinar harcayan, öyle bir bende yoktu ki, bu aşuradan sonra sennet değişmesin ederek. Bir peygamber babaları yolunda ehsan eden, öz servetinden ehsan eden, peygamber babaları yolunda dirhem, dinar harcayan, öyle bir bende yoktu ki, Thank you.